Mühafizəkar siyasi fəaliyyətlər konferansında siyasi sınaqdan keçənlər arasında Wisconsin ştatının qubernatoru Scott Walker da var idi. Walker bəzi ilkin rəy soyğularında irəlidə gedir və Prezident Barack Obamanın İslam dövləti qrupu ilə bağlı siyasətini tənqid edir. Bizim prezidentə, liderə ehtiyacımız var. Ayağa qalxsın və desin ki, biz onlarla döyüşəcəyik və onların müharibəni Amerika torpaqlarında uşaqlarımız və nəvələrimizə gətirməsinə icazə verməyəcəyik. Florida ştatının sabiq qubernatoru Jeb Bush da ilkin rəy sorğularına görə irəlidə getsə də mühafizəkarların tənqidlərinə məruz qalır. O bildirib ki, respublikaçılar azlıqda olan seçicilərin səsini almağı bacarmalıdır. Əgər biz ölkəmizə olan sevgimizi və ruh yüksəkliyimizi, inandığımız fəlsəfəmizi bölüşə bilsək, qabiliyyətimizə lazım olan 50% toplamaq üçün Latin Amerikalılar, gənclərin və başqalarının səslərini ala bilərik. Kentucky ştatının senatoru Rand Paul xarici siyasətdə fərqli görüşə malikdir. O, ABŞ hərbi qüvvələrinin xarici münaqişələrdə iştirakına qarşı xəbərdarlıq edib. Mənə görə Amerika deyəndə xalq tərəfindən yaradılan, misilsiz məğlub edilməz və azad milli müdafiə ağla gəlir. Mühafizəkar namizədlər arasında daha bir favorit, Texas ştatının senatoru Ted Cruz isə diqqəti Prezident Obamanın mühacirətlə bağlı atdığı addımlara yönəldib. Əgər namizəd deyirsə ki, onlar Prezident Obamanın qeyri-qanuni və konstitusiyaya zidd amnistiyasına qarşı çıxırlar, bu möhtəşəmdir. Cənubi Karolina ştatında mühafizəkar fəal René Cannon qeyri-rəsmi sorğu və potensial namizədlər üçün sınaq seçkisində iştirak edib. Onun kimə üstünlük verdiyi az şübhə doğurur. Ted Cruz, I think it's kind of obvious. Ted Cruz, fikrimcə bu aydındır. O, prinsipial və əqidəli bir insandır. A man of conviction. Konferansda yaxşı təsəvvürat yaradacaq namizəd üstünlük qazanacaq, deyə Washington Post qəzetinin jurnalisti Dan Balz bildirir. What happens here goes well beyond... Burada baş verənlərə çox insan baxır. Bura gələn bütün insanlar, prezidentliyə namizəd olmaq istəyənlər bilir ki, burada yaxşı nəticə göstərməlidirlər. Mühafizəkar siyasi fəaliyyətlər konferansı Respublikaçılar Partiyasından prezidentliyə namizəd olmaq üçün uzun və gərgin seçki kampaniyasından öncə sınaq mərhələsi kimi qiymətləndirilir. Washingtondan Anar Fərəcov, Amerikanın səsi.